Hop, 32-ci sual. 32-ci sualını mən 16-ci sualda yazgən xalatımızgə qarab durub etik etmaqcı mən. Hop, temirinə plus 3 iyonudu bizə elektron konfigurasiyanı topşımız gerek. Temir plus 3 xalatı bosun. Yəni, 3-də elektron bir vargən bosun demaqcı. Uşəndə bizə də temirdə en təşqi qavatı da 2-də elektron barik, toru mu? Yəni, tor S2-miz. Elektronunu veriş en taşkı kavattan başlanadı. Uşanda tor S2'den 2'de elektron ketti. Bize de 3'de 6 kaldı. Ondan aldığı kavat. Ve bize de 3'de elektron veriş gerek. Hazı 2 tas ketken bu. Demek yani bitti geçiş gerek. Yani bitten ayır varsa. Uşanda otup alarken 3'de 5 halet ki. Şimdi şottan cevap kadar edin bu. 3'de 5 blank elinin haleti. Hop. Bu bize de A variantki mas gelerken. Demek bize de hazırlayanımız 32. savalının cevabı A variantı.